Sentyabrın 7-sində saat 08:30-da Laçın rayonu Ağonuz kənd ərazisində yol nəqliyyat hadisəsi baş verib. Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən bildirilib ki, hadisə nəticəsində Toyota markalı avtomobildə olan Sokar Petroleum Qapalı Səhmdar Cəmiyyətinə məxsus podratçı şirkətin 3 əməkdaşı Gözəlov Muxtar, İbiyev Məhəmməd və Qurbanov Anar müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılara ilkin tibbi yardım göstərildikdən sonra Dövlət Sərhəd Xidmətinin tibbi helikopteri ilə həkimlərin nəzarəti altında Bakı şəhərinə təxliyəsi təmin edilib.